Salam əziz izləyicilər, millimiz robot yarışmasına çempion oldu. Yəni gənclər arasında, yeni yetmələr arasında sevindirici bir haldır. Robototexnika üzrə Azərbaycan milli komandası Hindistanın Yeni Deli şəhərində gənclər və yeni yetmələr arasında keçirilən Technocyan 2024 Dünya Robot Çempionunun finalında ən yüksək nəticəni göstərərək dünya çempionu olub. Alqışa layiqdir, maşallah. Ümumiliklə 8 komanda ilə mübarizə aparan milli komanda Aircraft kateqoriyası üzrə 1 qızıl, FPF Drone və Drone Soccer kateqoriyası üzrə isə 2 bürünc medalın sahibi olub. Ümumi ölkə sıralamasında görə Azərbaycan ən yüksək nəticə ilə dünya miqyasında birinci yeri tutub. Belə əziz izləyicilər, Technofest olsun, Technocyan 2024 olsun, Türkiyə gəncləri və Azərbaycan gəncləri, maşallah. Artıq Hindistan gəncləri, yazılım proqramcılar və ya İngiliz gəncləri proqramcıları arasında yox, Türk Ligası, Türk Dilli Liga arasında, ölkələr arasında, yəni Türk milləti artıq beyindir, zehindir, gənclər buna sübutdur. İnşallah hər şeyə görə hərbi dronlardan tutmuş, mülki dronlara qədər Azərbaycan gənclərinə, Türk gənclərinə yol verdinsə, artıq dünya bunlarındır. Belə əzizlərizlər, inşallah daha çox nailiyyətlərini görək Azərbaycan və Türk gənclərinin. Kanalımızda qalın. Yeni xəbərlər bizim kanalımızda. Sağ olun, salamat da qalın.